Müdafiə Nazirliyinin Ensaylı Hərbi hissəsinin hərbi qulluqçusu əsgər Abbasov Vəli Asəfoğlunun odlu silahdan istifadə etməklə özünü öldürməsi barədə Şəmkir Hərbi Prokurorluğuna məlumat daxil olub. Respublika Hərbi Prokurorluğundan bildirilib ki, hadisə yerinə və meyitə baxış keçirilib, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb. Fakt üzrə Şəmkir Hərbi Prokurorluğunda cinayət işi başlanılaraq şahidlər dindirilib və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib.